Hər vaxtınız xeyir olsun. 4 sot torpaq sahəsində şəxsi tikili yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Qeyd etdiyim kimi ev 4 sot torpaq sahəsində inşa olunub. Bir mərtəbə plus mansardı, 5 otaqdan ibarətdir. Həyətə girişdə belə bir çardağı da var. Evin dörd bir tərəfinə keçid mümkündür. Fasadı da ağlay daşlarla üzlənib. Sənəd bələdiyyə sənədidir. Yerləşmə yeri Sabunçu rayon Zabrat bir qəsəbəsidir. Zabrat bir stansiyasına yaxın məsafədədir. Bağlı bağçalı həyət evidir. Girişdə sol tərəfdə belə bir besetkası. Həyət üçün hamam, sanitar qovşağı və əldamı da var. Ümumi 5 otaqdan ibarətdir. Şəxsi tikilidir. Yaşayış olduğu üçün də hər bir şəraiti var. Qazı, suyu, işığı da daimidir. İstilik sistemi kombidir. Daxil olaq evə. Bütün ev kamera sistemi ilə təchiz olunub. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Bütün ev kamera sistemi ilə təchiz olunub. Sol tərəfdə qonaq otağı. Sağ tərəfdə bir otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və burada mətbəx. Və bu da digər yardımçı otağı və çölə də çıxışı var. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbənin dəhlizi, dəhlizdən də otaqlara paylanılır. Sol tərəfdə bir yataq otağı, bu yataq otağından da eyvana çıxış var. İkinci yataq otağı. Hamam və sanitar qovşağı ikinci mərtəbəyə aid. Duş kabinində quraşdırılıb. Və üçüncü otaq. Ev yerləşir qeyd etdiyim kimi Zabrat bir qəsəbəsində, stansiyaya yaxın məsafədədir. 4 sotda şəxsi tikili 5 otaqdan ibarətdir. Qazı, suyu, işığı daimidir, istilik sistemi kombidir, qiyməti 145 min manat. Qiyməti yenidən qeyd edim 145 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.